Seyyid-i istiğfar nəzərdə tutulan nədir qardaşım? Yəni bağışlanma diləməyin ağası olan dua. Yəni ən fəzilətli bağışlanmaq istəyən üslub. Ona görə biri var istiğfar, biri var tövbə. Yəni tövbə daha şamildir. Çünki bütün istiğfar tövbə olmaya bilər, amma bütün tövbə hamısı istiğfardır. Yəni ümumən Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə gəlir ki, bir məclisdə başqa bir rivayətdə bir gündə 70 dəfə istiğfar eləyərdi, Allahdan bağışlanmaq diləyərdi. Şərt deyil ki, istiğfar edən insan yəni illa günah xatırlamış olsun və yaxud da günah edir deyə istiğfar eləsin. Amma tövbədə mütləq günah ortada olmalıdır. Ona görə də mömin istiğfar etməyə ümumi şəkildə daima həris olmalıdır. Amma tövbəyə gəldikdə isə ümumi də tövbə eləyə bilər, xüsusi də tövbə eləyə bilər. İxlasla.com saytı tərəfindən təqdim olundu.